Astebe komandası Fransa müstəmləkəsindən azad olmağa çalışan Korsikalıların mübarizəsini işıqlandırır. Xüsusi müxbirimiz Günay Məmmədova elə indi Korsika adasından bizimlə birbaşa bağlantıdadır. Salam Günay, buyur, eşidirik səni. Hər vaxtınız xeyir. Bəli, bir şey qeyd etmək istəyirəm ki, Fransanın Korsikanın ictimai fəallarını qondarma ittihamlarla həbsə atdığı halda Qarabağdakı qanunsuz qruplaşmanın lideri Araik'i ötən ilin sonunda rəsmi olaraq qonaq kimi qəbul etməsi separatizmin təbliğatına təkan verir. Eyni zamanda Azərbaycanın suverenliyi və ərazi bütövlüyünü pozur və dünyaya ziyan vurur. Minsk qrupu vasitəsilə öz niyyətlərini reallığa çevirə bilməyən Fransa prezidenti Emmanuel Macronun simasında Fransa müxtəlif formatlarda deskriptiv siyasətini davam etdirməyə çalışır. Və qeyd edeyim ki, məhz Emmanuel Macron hakimiyyətə gəldikdən sonra Fransa hökuməti Korsika xalqına qarşı mübarizəni gücləndirib və bu müddət ərzində Korsikada 11-dən çox adam siyasi məhbus olub, ən məşhur fəallar isə ağır təqiblərə məruz qalıblar. Fransız hakimiyyətinin sərt hərəkətləri Korsikanın müstəqilliyi ideyasını populyarlığının sürətlə artmasının qarşısında Paris qorxusu ilə izah olunur. Və Fransadan ayrılmaq uğrunda Korsika hərəkatının nümayəndələrinə qarşı köbud və açıq şəkildə qeyri-qanuni məhkəmələr, izləmələr, həbslər Fransa hökumətinin birbaşa göstərişidir. Qeyd edeyim ki, Korsikalıların qəhrəman hesab elədiyi İvan Kolonnanın ölümü ilə bağlı hazırda Korsikada 3 araşdırma aparılır. Ədalət mühakiməsi tərəfindən aparılan araşdırma disfunksiyaları aşkar edən həbsxana rəhbərliyinin hesabatı və parlament aspekti. Fransa ilə siyasi dil tapmaq cəhdlərinə gəlincə isə Korsikanın seçilmiş rəsmləri danışıqlar masasını tərk ediblər. Gözəllik adasında vəziyyət yenidən kəskinləşir. Etiraz nümayişləri və müstəqillik tələbləri yenidən gündəmi bürüyür və İvan Kolonnanın ölümü ilə bağlı müxtəlif fikirlər səslənir və qeyd edeyim ki, xüsusi məhbus statusu ilə saxlanan İvan Kolonna həbsxanada daimi xüsusi müşahidə altında olmalı idi və ona hücum mümkünsüz olmalı idi. Antiterror hökmlərinin tədbiqi üzrə Apellyasiya Palatası yanvarın 31-də hökm çıxaracaq. Hələlik mənim Korsikadan çatdıracaqlarım bunlar idi. Buyurun, söz sizdə. Çox sağ ol Günay, ətraflı məlumata görə.